Salam, elm və din. Sizcə bunlar bir-birlə ziddiyyət təşkil edirmi? Bəzilərinə görə bəli, ziddir. Bəzilərinə görə isə xeyir. Çünki elm dinin içindən çıxdığına görə, din sayəsində formalaşdığına görə deyil, belə düşünürlər. Bu videoyla birlikdə yeni bir seriya başlamış oldum. Təbii ki, videonun sonunda özünüz qərar verəcəksiniz. Elmlə, elmin bəzi sahələrlə din arasında ziddiyyət varmı, yoxsa yox? Elm və din. Niyə belə bir mövzuya toxunmuşam və niyə belə bir seriyaya başlamışam? Bir çox insanın düşüncəsində elmlə din arasında ziddiyyət var. Bəziləri isə elmin dinin içərisindən, yəni dinin sayəsində ortaya çıxdığına inanır. Mənim burada məqsədim həm dini nöqtəyi nəzərdən, həm də elmi nöqtəyi nəzərdən bəzi mövzulara toxunmaqdır. Və sonda təbii ki, qərar sizindir. Həqiqətən də ziddiyyət təşkil edirmi, yoxsa etmirmi? İnsanlarda quyruq əmələ gəlməsi hamiləliyin 4-cü həftəsində başlayır. Və ana bətində içən 31-35 günlük olanda quyruğumuz maksimum uzunluğa çatır. Ancaq təkamül prosesində əldə etdiyimiz proqramlaşdırılmış hüceyrə ölümü deyilən genlər sayəsində quyruğu əmələ gətirən hüceyrələr ölür və quyruğumuz məhv olur. Amma quyruq sümüyümüz, yəni büzdüm sümüyü, varlığını hələ də davam etdirir. Növümüzdən olanların quyruqları var idi. Büzdüm sümüyü quyruğu və bədəni birləşdirən orqandır. Ancaq hazırda quyruğumuz yoxdur, ona görə də quyruq sümüyünə kövrək olan, yəni öz funksiyasını itirmiş orqan deyə bilərik. Koksiks, yəni büzdüm sümüyü kimi vestikal orqanların hələ də bədənimizdə olmasının səbəbləri bunlar ola bilər. Köhnə funksiyasını itirsə də, təkamül prosesində yeni funksiya qazanır. Təkamül prosesində orqanın davamlı atrofiyası. Bugün tam atrofiyaya uğramasa da bu proses davam edir. Orqan bədənimizdə çox yük yaratmır. İnsana bənzər meymunla ağacdan enməyə başladığı ilk dövrlərdə bu hardasa 23 milyon il əvvələ təsadüf edən son aliosen adlanan dövrdür. Bu dövrdə quyruq yox olmağa başladı. Quyruğun yox olmağa başlamasının səbəbi iki ayaq üstə durmaq və ağacdan enib yer həyatına keçid etməkdir. Quyruğun meydana gəlməsi artıq enerji israfı olduğu üçün yavaş-yavaş öz xüsusiyyətlərini itirməyə başladı. Əcbuz zənəb. Bu söz Quranda deyil, hədislərdə var. Hədisin davamında əcbuz zənəb insanın quyruq sümüyündən yaradıldığını, insan bədəninin mərkəzinin isə quyruq sümüyü olduğunu və hətta onun heç vaxt çürümədiyini deyilir. Bir hədisdə qeyd olunan bu əcbuz zənəb qiyamətin başlanğıc nöqtəsi, ölümdən sonra dirilmə kimi qeyd edilir. Hər şeyin son hissəsi koksiks mənasını verən ACB, yəni ACB və quyruq mənasını verən zənəb sözlərindən ibarət olan əcbuz zənəbin lüğət mənası bir şeyin sonu və ucu deməkdir. Ölümdən sonra dirilməyə vəsf edən, hədislərdə yer alan əcbuz zənəb kəlməsi bəzən ancaq qiyamətin əsasını təşkil edən maddəni nəzərdə tutur. Sonra Allah göydən suyu indirir və ölülər yerdən bitən bitki kimi çıxırlar. İnsan bədəni tamamilə çürüyür və yox olur. Lakin əcbuz zənəb istisna olmaqla insanlar ondan yaradılır. Bəzi hədislərdə onun həm birinci yaradılışın, həm də ikinci yaradılışın maddi mahiyyəti olduğu bildirilir. Torpaq büzdüm sümüyündən başqa insanın bütün meydini yeyir. İnsan büzdüm sümüyündən yaradılmışdır və təkrar ondan yaradılacaqdır. Bu söz Quranda yoxdur. Yaxşı, bəs hədislərdə necə ortaya çıxıb? Demək olar ki, bütün insan miflərində yer alan Uroboros, öz quyruğunu dişləyən ilan və ya əjdaha kimi təsvir edilən simvolla əlaqələşdirilir. Uroboros quyruğunu udmuş ilan şəklidir. Özünü yaratmağı simvollaşdırır. Yunanca və Latınca bu sözlərdən gəlir. Hərfi mənada quyruğunu öldürən deməkdir. Uroboros bir çox mədəniyyətlərdə mövcuddur. Qədim Skandinaviya əfsanələrində İlan Yormungan bir çox hallarda dünyanı dövrəyə alan və İqdrasil həyat ağacını müdafiə edən Uroboros şəklində təsvir edilir. Eyni ilə Aztek mədəniyyətində İlan Tanrı Kestakuatlın və Çin mədəniyyətindəki kimya rəmzi əjdahaların oxşar formaları və mənaları vardır. Simvol özünü yaratmağı və təbiətin davamlı dövranını təcəssüm edir.
Uroboros həmçinin riyaziyyatda rekursiya adlandırılan paradoksal faktorun da simvoludur. Simurg veya əncə quşu özünü yandırdıqdan sonra öz küllərindən yenidən yarandığı kimi, Uroboros da özünü yedikdən sonra özünü yenidən doğur. Bu arada bu məlumatları bizim üçün təmin etdiyinə görə TikTok'da sorğulayan kanalına təşəkkür edirəm. İzlədiyiniz üçün təşəkkürlər. Qismət olsa başqa videolarda görüşərik.